Bayrama hansısa bir pazarlık etmişsiniz mi? Eləyəcəm, amma ki, indi özünüz bilirsiniz nə gündəyik, daha nə deyim. Vətəndaşların büdcəsi yetirmi bayram qeyd etməyə? Yetmir. Yetmir mi? Bu haqda nə deyə bilərsiniz? Nə deyə bilərəm, nəyə bilərəm, mənim əlimdə nə var ki, nə deyəm? Bayram pazarlığı etmişsiniz yoxsa? Heç nə etməmişim. Səbəb? Səbəb pulumuz yoxdur da. Pazarlığı etmişsiniz bayrama görə? Yox, hələ yox. Səbəb nədir? Vaxtınız mı yoxdur, yoxsa hələ biraz maddi? Qarantin qoyur ki, çölə çıx, çölə çıxamıram. Əşi, hələ hər tərəfli imkan yox, çölə çıxmaq yox. Qıza söz kanalından, bayramınız mübarək. Sağ olun, sağ olun. Vallahi mən də söz deyəndə çəkinir hamı. Bir cəviz yetirmi bayram keçirməyə? Yox. Bayram bazarlığı da etməniz? Yox. Qurban bayramıdır. Belə sorğu eləyir, vətəndaş olaraq. Bütçəniz yetirmi bayramı qeyd etməyə? Yox, vallahi. Bayram bazarlığı da etməmisiniz? Ay tövbə. Nə gəlir mi yoxdur? Pul? Yoxdur da, pensioner adamam. Taksidi işləyirəm, taksimlə, özünün açın. İş də yoxdur işləməyə. Bayramınızla mübarək. Azad Söz kanalına, sabah Qurban bayramında. Bəli. Bütçəniz yetirmi bayram qeyd etməyə? Belə də. Bazarlıq etmişsiniz? 50-50-yə. Xeyr. Bayram bütçəniz yetirmi bazarlıq etməyə? Necə? Yox. Yox? Yox. Bazarlıq etməsiniz? Yox. Təbii ki, yox. Bunu açıqlama verərdiniz, gəlirini mi, maaş? Təbii ki, gəlir yoxdur, pandemiya vəziyyəti. Ümumi, yəni, Respublika bərbat gündədir. Heç bu barədə danışmağa dəyməz. Çünki məlum məsələdir. Hamı ehtiyac üçün. Hamının Qurban bayramını təbrik edirəm, bütün Azərbaycan xalqının. Belə də, demək olar ki, əllərli belə çatmır, iş yoxdur ona görə. Hamıda necə problemlər bizdə də belə. Allah hamının belə deyərlər iş yetir, kömək olsun Allah hamıya iş yetirsin bu vəziyyətdən çıxaq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə YouTube kanalımıza abunə olun.